Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistanda Azərbaycan hərbiçilərinin Rusiya helikopterini vurması nəticəsində baş vermiş faciə vadisəyə münasibət bildirib. RIA Novosti'nin məlumatına görə bu barədə təşkilatın mətbuat katibi Vladimir Zaynettinov danışıb. Baş vermiş hadisə ilə bağlı ciddi narahatlığımızı çatdırır və həlak olan ekipaj üzvlərinin doğmalarına və yaxınlarına başsağlığı veririk. Ateşin haradan açıldığını göstərən araşdırmanın nəticələrini gözləyək deyə Zaynettinov bildirib. Zaynettinov xatırladıb ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı dəfələrlə münaqişə tərəflərini ateşkəsə çağırıb.